Bismillahirrahmanirrahim. La havla ve la quvvete illa billah aləliyyə azim. İnşallah söhbətimiz Qəsəs surəsinin təfsirindədir. Allah Teala lütf eləsə, inşallah ki, bu 30 gün mübarək Ramazan ayı boyunca bu surədən oxuyub və möminlərlə bölüşəcəyik. Bu surədə Allah Teala daha çox Həzrəti Musa ilə Firavunun əhvalatından danışır. Surəni Allah Teala müqəddiə hərfləri ilə başlayır. Bismillahirrahmanirrahim. Tasin. Tilkə ayatul kitabil mubin. Növbəti ayədə Allah Teala bəyan edir ki, bu Qur'an-ı Kerim ayatul kitab el-mubin. Açıq aydın olan kitabın ayələridir. Müqəddiə hərflərinə gəlincə, bir çox təfsirlər deyilib, müxtəlif təfsirlər bu hərflər üçün bəyan olunub. Amma Allah Teala 114 surədə 29-unu müqəddiə hərfləri ilə başlayıb və bu 29 surədə də 24-ünü müqəddiə hərflərindən sonra Qur'an-ı Kerimin möcüzə olmasından söhbət açıb. Bu, onun göstəricisidir ki, sanki Allah Teala bunu insanlara təlqin eləyir və bunu insanlara göstərmək istəyir ki, bu sadə sizin öz dilinizdə olan əlifbadan düzəlmiş cümlələr, kəlmələr möcüzədir. Əgər möcüzə olduğunu qəbul eləmirsinizsə, siz də bunun kimi bir cümlələr düzəldiniz. Allah Teala bu müqəddiə hərflərindən sonra ikinci ayədə bəyan edir ki, tilkə ayatul kitabil mubin. Bu, açıq aydın olan kitabın ayələridir. Diqqət elədiyimiz kimi, Allah Teala kitab kəlməsini mubin kəlməsi ilə vəsf edib. Mubin kəlməsini lüğət alimləri bu cürlə izah edirlər ki, mubin həm özü açıq aydındır, və həm də digərləri üçün aydınlaşdırıcıdır, digərlərini də işıqlandırandır. Bu, onun göstəricisidir ki, insanlar bütün sahələrdə, bütün düşüncələrində eləyə bilərlər Allah kəlamından istifadə edərək öz həyatlarını, öz düşüncələrini üzləşdiyi suallarla, üzləşdiyi çətinliklərlə Allah kəlamına müraciə elədikdə öz istədiklərini əldə eləyib və öz istədiklərini Allah kəlamından açıqlamasına nail olsunlar. Həzrət Əli əleyhissalatü və səlam buyurdu ki, Zalikəl Qur'an fəstəntiquhu. Bu, o kitabdır ki, siz ondan istintaq eləməlisiniz. Yəni, sual verib və verdiyiniz sualların cavabına nail olasınız. İnnə fihi elmə ma məza və elmə ma yəti ilə yəvmil qiyamə. Həqiqətən də bu kitabda bütün keçmişin elmi və bütün qiyamətədək gələcəyin elmi bu kitabda yerləşir. Kifayətdir ki, siz kitabı istintaq eləyəsiniz. Öz düşüncələrinizi, öz suallarınızı bu kitaba təqdim eləyəsiniz və istədiyiniz cavablara da nail olasınız. Fələv səəltumuni ənhu ləəlləmtukum. Əgər məndən sual eləmiş olsanız, bütün suallarınızı mən sizə başa salıb və sizə öyrədə bilirəm. Allah Teala'dan istəyir, inşallah Allah Teala bizi bu nurani kitabdan dünya və ahirətdə ayrı salmasın inşallah.